Türkiyə və Avropanın ən aparıcı şirkətlərinin müasir və keyfiyyətli tibbi ortopedik malları artıb BIMED mağazasında. BIMED mağazasındakı geniş çeşidli mallar, bütün növ korsetlər, bandajlar, tibbi geyimlər və ayaqqabılar, varikoz əleyhinə corablar, yastı pəncəliyin reabilitasiyasında istifadə olunan ortopedik ayaqqabılar və içliklər, eləcə də digər tibbi vasitələr həyatınızın müxtəlif dövrlərində gərəyiniz ola bilər. Vəsaitlər Türkiyə və Avropa istehsalı olması ilə yanaşı həm də münasib qiymətədir. BIMED zamanla sınanmış mükəmməl keyfiyyət. Qlakoma nədir, hansı əlamətlərlə müşahidə olunur? Göz daxili təsi qlakomaya gətirib çıxara bilərmi? Hansı insanlar risk qrupuna daxildir? Mövzuya dair Ege Hospitalın oftalmoloq cərrahı Arif Məlikov danışacaq. Qlakoma göz daxili təzyiq və başda olmaqla digər faktorların təsiri nəticəsində görmə sinirindəki olan zədələnmədir. Hər vaxtınız xeyir olsun. Verilişimizə BIMED Ortopedik Mallar Mağazasının baş sponsorluğu ilə baxırsınız. Uzman doktor Arif Məlikov, oftalmoloq cərrah. 2013-cü ildə İstanbul Universiteti Cərrahpaşa Tibb Fakültəsini bitirib. 2017-ci ildə Bəzim Aləm Vakıf Universiteti Tibb Fakültəsi xəstəxanasında göz xəstəlikləri ixtisası üzrə uzmanlıq dərəcəsi alıb. Türk Oftalmologiya Dərnəyinin fəxri üzvü və Türk Cəmiyyəti Oftalmologiya Dərnəyinin üzvüdür. Hazırda Ege Hospitalda fəaliyyət göstərir. Bugünkü verilişimizdə qlakoma haqqında danışacağıq. Və verilişimizin qonağı EG Hospitalda fəaliyyət göstərən uzman, cərrah, oftalmoloq Arif Doktor Məlikovdur. Salam Arif Doktor. Salam. Xoş gördük sizi yenidən verilişimizdə. Salam. Arif Doktor, qlakoma, ümumiyyətlə bu, bəlkə də bir çox insanlar bundan əziyyət çəkir. İndi əlamətlərini dedikdə, onlar özləri hiss eləyəcəklər ki, hə, məndə bu əlamətlər var, yoxsa yoxdur. Amma ilk başda, ümumiyyətlə, qlakoma nədir? Yəni, buna istəyərdim bir balaca izahat verəsiniz. Qlakoma xalq arasında qarası olaraq bilinir və ya göz təzyiqi yüksəkliyi xəstəliyi kimi anlaşılır. Qlakoma dünyada sıx görülən xəstəliklərdən birisidir. Bu dəqiqə dünyada 70 milyondan çox insan qlakomadan əziyyət çəkir. Bunların da 6.5 milyonu körlük səviyyəsində, görmələri körlük səviyyəsinə qədər enmişdir. Qlakoma göz daxili təzyiq və başda olmaqla digər faktorların təsiri nəticəsində görmə sinirindəki olan zədələnmədir. Qlakoma xəstələri 40 yaşın üzərində daha çox rast gəlinir. Yəni, yaşa bağlı, yaşlı xəstələrdə görülmə oranı yüksəkdir. Körlüğə səbəb olması da bu xəstələrin hər hansı bir şikayətinin olmaması, bunu hiss etməməsi, farkında olmamasına bağlı olduğudur. Və düzənli göz müayinələrinə getmədikləri üçün xəstəlik sinsi bir, gizli bir şəkildə ilərləyir və körlüğə qədər gətirib çıxara bilir. Ona görə də dünyada mart ayının 8-i ilə 14-ü arasında qlakoma həftəsi elan edilmişdir. İnsanlarda bu xəstəliyə qarşı bilgiləndirmə, marifləndirmə üçün bəzi tədbirlər görülməkdədir. Arif doktor, baxın, dediniz ki, bu xəstəlik gizli əlamətlərlə keçir və insanlar bunu hiss eləmirlər. Yəni, bariz əlamətləri nədən ibarət olur qlakomanın? Yəni, dediyim ki, qlakomanın tiplərinə görə əlamətləri dəyişə bilər. Çoxu zaman, çox rast gəldiyimiz açıq buzarlı qlakomlarda xəstələr ilk başlarda hər hansı bir şikayəti olmur. Xəstəlik ilərlədiyi dönəmlərdə şeylər görüntüdə silikləşmə hiss edirlər və eyni tonda rənglərin ayırt edilməsində çətinlik çəkirlər. Gecə qaranlığa adaptasiyada çətinlik şikayətləri ola bilər. Bu xəstəlik ilərlədikcə artıq görmə sahəsində daralmalar, görmə sahəsindəki defektlərə səbəb olur və son evrələrində isə artıq görmə etməsinə və körlüğə qədər gətirib çıxara bilir. Hətta körlük verə bilir. Bəs bayaq dediniz ki, göz daxili təzyiq. Yəni, göz daxili təzyiq bu qlakomadır, yoxsa bunlar ayrı-ayrı nazologiyalardır?
Yəni normalda hər bir insanın bir göz daxili təzyiqi vardır. 8 ilə 21 mm cıvə sütunu arası normal göz təzyiqi olaraq qəbul edilməkdədir. Bu göz təzyiqi gözün quruluşunun, yəni alma formasında qalmasını sağlamaqdadır. Əgər göz daxili təzyiq çox aşağı olarsa, bu zaman digər toxumalar tərəfindən göz basdırılaraq quruluşun dəyişməsinə səbəb ola bilər. Bəli, ftiz dediyimiz duruma səbəb ola bilər. Bu göz daxili təzyiq gözün içərisində olan maye tərəfindən sağlanmaqdadır. Bu maye akosfumör olaraq adlandırırıq və gözün daxilindəki damarsal yapılardan ifraz olunmaqdadır. Bu göz daxili mayenin əmələ gəlməsi ilə gözü tərk etməsi arasında bir balans mövcuddur. Bu balans pozulduğu zaman göz daxili təzyiqdə yüksəlmə ortaya çıxır. Göz daxili təzyiq glaukom anlamına gəlmir. Glaukomanın, yəni qara suyun əmələ gəlməsində önəmli faktorlardan birisi də göz daxili təzyiq. Amma hər göz daxili təzyiq yüksəkliyini glaukoma adlandırmır. Glaukoma bir sinir xəstəliyidir. Görmə sinirinin artıq zədələnməsi ilə ortaya çıxan bir sinir xəstəliyidir. Artıq qara su dediniz. Niyə onun adı qara sudur? Yəni, bunu, rəngi mi qaradı bunu, yoxsa nə ilə bağlı bunu qara su deyirlər? Yəni, xalq arasında katarakta mirvari suyu olaraq adlandırılmaqdadır, həm rənginin beyazlığından. Bu da görmə çorluğuna, yəni dünyanı qaraltdığına görə bəlkə də insanlar tərəfindən qara su olaraq adlandırılır. Yəni, rənginə bağlı bir şey deyil, sadəcə körluğa gətirib çıxarır, ona görə. Arif doktor, tutaq ki, pasiyentdə göz daxili təzyiq var. Bu gələcəkdə qlaukomaya keçid mütləqdir mi? Məsələn, uzun müddət ki, pasiyent göz daxili təzyiqdən əziyyət çəkir. Mütləqdir mi ki, gələcəkdə bu qlaukomaya keçəcək? Yoxsa belə bir asılıq yoxdur? Göz daxili təzyiq və ya da dediyim kimi, qara su üçün, qlaukoma üçün önəmli risk faktorudur. Göz daxili təzyiq ölçməklə sadəcə xəstəyə sizdə qlaukom var və ya qara su var demək doğru olmaz. Xəstənin ümumi detaylı müayinəsi gərəkir. Xəstənin görmə sinirinin vəziyyətini dəyərləndirilir. Gərəkən bəzi testlər aparılaraq xəstəyə qlaukoma, qara su diaqnozu qoyulur. Bəzən göz daxili təzyiq yanlışlıqla yüksək ölçülmüş ola bilər. Xəstənin gözünün quruluşuna bağlı olaraq və digər səbəblərə bağlı olaraq yüksək ölçülmüş ola bilər və hər yüksək ölçülən xəstəyə də qlaukom demək doğru olmaz. Belə xəstələri izləmək gərəkir. Okulyar hipertansiyon dediyimiz durum var ki, bunda da göz təzyiqi yüksək olur. Amma görmə sinirində hər hansı bir zədələnmə görülmür. Bu xəstələri xəstənin durumuna görə, sistemik faktorlara görə genəlliklə takib edirik. Əgər hər hansı bir qlaukom əlaməti izlədiyimiz zaman, o zaman müalicə başlanılır. Məsələn, Arif doktor, var mı elə bir insanlar ki, onlar risk qrupuna daxildir ki, bu insanlarda qlaukoma daha çox inkişaf edə bilər? Yəni, qlaukoma üçün risk faktorlarını gözə bağlı risk faktorları və sistemik faktorlar olaraq ayırmaq olar. Gözə bağlı risk faktorlarında, bayaq da dediyim kimi, önəmli düzey göz daxili təzyiqdir. Bundan başqa, korneyası, buynuz qışası inci olan insanlarda da qlaukoma görülmə riski yüksəkdir. Görmə sinirinin quruluşuna bağlı olaraq, görmə sinirindəki liflərin sayına, formasına bağlı olaraq da bu insanlar qlaukoma üçün risk faktoru sayıla bilər. Uzaqdan görmə problemi olanlar, yəni uzağa zəif görənlər, miopiya xəstələri də qlaukoma üçün risk faktoruna daxildir. Sistemik səbəblərə isə yaş önəmli bir faktordur. Yaş artdıqca qlaukoma görülmə oranı artır. Bundan başqa xəstələrdə bəzi sistemik xəstəliklər, məsələn, arteriyoskleroz da qan dövranı pozğunluqlarda görmə sinir qidalanmasını pozaraq qlaukomanın ortaya çıxması üçün ortam, mühit yaradır. Bundan başqa olaraq digər çevrəsəl faktorlar, sigara içimi falandır, dolayısı yolla qlaukomaya, göz daxili təzyiqin yüksəlməsinə səbəb ola bilər. Bəs Arif doktor, tutaq ki, pasiyentdə yüksək qan təzyiqi varsa, yəni qlaukoma ilə, məsələn, adətən biz təzyiqli insanlarda buna daha çox rast gəlinirik. Bunların arasında bir balans, bir əlaqə varmı?
Yani yüksek qan təzyiqi ilə göz daxili təzyiq arasında birbaşa əlaqə yoxdur. Yani her yüksek qan təzyiqi olan xəstədə glaukoma veya göz daxili təzyiq yüksek olacaq anlamına gəlmir. Dolayısıyla yolundan, indirekt bir yolundan ilişkileri vardır. Bu da təzyiqin yüksek veya aşağı olması, həm hipertansiyon, həm hipotansiyon glaukoma için mühit yarada bilər. Bu da görmə sinirinin qidalanması pozularaq bu şekilde təsir göstərir. Biz glaukomanı mesela biz eşidirik de, tutaq ki, filan kəsdə qapalı glaukomadır, filan kəsdə açıq glaukomadır. Yəni tipləri haqqında istəyərdim məlumat verəsiniz və əlamətləri. Hansında hansı əlamətlər verə bilər? Yəni glaukomanın tipləri birincisi konjental dediyimiz doğumsal glaukoma və qazanılmış glaukoma şəklində. Qazanılmış glaukomada primer və sekonder ola bilər. Primer dediyimiz hər hansı bir səbəb olmadan birbaşa göz daxili təzyiqin, sekonder isə gözdəki başqa bir xəstəlikləri nəticəsi olaraq göz daxili təzyiqin yüksəlməsidir. Primer də açıq bucaqlı və qapalı bucaqlı ola bilər. Açıq bucaqlıda xəstəliyin çox ileri dövrələrinə qədər, evrələrinə qədər bir bulğu vermir. Xəstəlik artıq ilerlediği zaman görmə sinirində zədələnmə ortaya çıxdıqdan sonra görmə sahəsində ki defektlər, görmədəki bulanıqlıq ortaya çıxır. Amma kəsin qapalı bucaqlı glaukomlarda xəstədə şiddətli göz ağrısı, qızarıqlıq, bulantı kimi şikayətlər ola bilər. Görmənin ani bulanıqlaşması, işıq ətrafında halqalar görmə kimi şikayətləri ola bilər. Bu durum acil müdahale edilmesi gereken bir durumdur. Xəstələri glaukom krizi adlandırdığımız ve erken müalicə başlanılması gereken bir durumdur. Ayıb doktor, bəs tutaq ki, açıq glaukoma qapalı glaukomaya keçsin və ya da qapalı açığa keçsin. Belə bir əlaqə var mı? Yəni açıq bucaqlı glaukomalar qapalıya keçə bilər, amma tam tərsi çox gördüyümüz bir durum yəni, deyil. Yəni açıq qapalıya keçmir. Adətən yox, tam tərsi qapalı açıq qapalıya keçir, qapalı açığa keçmir. Bəli. Hansı daha təhlükəlidir? Yəni əsasən baxdığımızda açıq daha təhlükəlidir. Çünki gizli seyr edir. Bəli. Daha gizli seyr edir və xəstəliyin son mərhələlərə qədər bundan xəbəri olur. Doktor, bəyək siz qeyd etdiniz ki, bəzən glaukoma andan gəlmə ola bilir. Bəs uşaqlarda ta ki valideyn baxarkən nəsə bir əlamət hiss edə bilərmi uşaqda? Çünki adətən körpələr heç adama da normal baxmırlar. Yəni 40-ı çıxandan sonra belə deyir də, tam gözlərini açırlar. Yəni bunu necə hiss eləmək olar? Yani anadan gəlmə glaukoma, konjental glaukoma olarak adlandırılır. Ana bətnində göz daxili mayenin axış kanallarının inkişafındakı pozğunluq nəticəsində ortaya çıxır və göz daxilində birikən maye diğer toxumalara, göz toxumalarına təsir edərək onun daha da böyüməsinə səbəb olur. Bu uşaqlarda genellikdə gözlər böyük olur. Buftalmus dediyimiz öküz gözü mənzərəsi ortaya çıxır. Bu uşaqların göz bəbəkləri, yəni buynuz qışasındakı olan dəyişiklərə bağlı olaraq daha mavimsi rəngdə olur və göz daxili mayenin buynuz qışa təbəqəsinə keçməsilə hidrops dediyimiz bəbəyin bəyazlaşması, ağarması durumu ola bilər. Belə uşaqlar genelliklə ışıqlardan çox narahat olurlar, ışığa qarşı həssas olurlar, gözlərini tez-tez ovuşdururlar. Əgər uşaqların gözündə böyümə, bir gözü diğerinden daha böyükdürsə, ışıqdan ciddi narahat olursa, gözündə tez-tez sulanma şikayeti ovuşdurursa, o zaman mütləq bir göz həkiminə müraciət edib, onda göz daxili təzyiqin yoxlanılması gerekir. Arif doktor, tutaq ki, əgər uşaqda bu andan gəlmədsə və vaxtında aşkarlanıbsa və həkim də vaxtında müdaxilə eləyibsə, bu yəni görmənin qorunmasını gətirib çıxarır, yoxsa yenə də gələcəkdə nəsə bir fəsadı qalır bunun? Yəni təbii ki, müəyyən fəsadları qala bilər, amma bunlarda müalicə daha çox cərrahidir, əməliyyatdadır. Aha, əməliyyat. Doğuşdan olan glaukomlarda və erkən mərhələdə müdaxilə olunarsa, təbii ki, o uşaqda görmə qorunmasını təmin etmək olar. Bəs Arif doktor, mən də tək uşaqlara aid eləmirəm, eləcə də böyüklərəm. Glaukomanın diaqnostikası, yəni bu necə aparılır? Uzun prosedurdur mu, qısa bir prosedurdur mu?
Yəni glaukom xəstələrə ümumiyyətlə bizə müraciət edən bütün xəstələrə göz daxili təzyiq ölçülür. Bu bizim için asan bir tarama metodudur. Göz daxili təzyiq ölçüldükdən sonra xəstənin göz bəbəyi genişləndirilir, göz dibinə baxılır, görmə sinirinin vəziyyəti dəyərləndirilir. Görmə sinirindəki dəyişikliklərə görə xəstədə glaukom var mı düşünülə bilər. Əgər xəstədə göz daxili təzyiq yüksəksə və ya görmə sinirində şübhəli bulğular görürsə, o zaman görmə siniri ostisi, yəni RNF-lə osti RNF-lə çəkdiririk. Optik osti dediyim optik koherens tomografiyadır. Xəstəyə görmə sahəsi dediyimiz bir test edilir. Görmə sahəsi perimetr adlanan cihazlar vasitəsilə həyata keçirilir. Bunlar dəyərləndirdikdən sonra xəstənin buynuz qışasının qalınlığına baxılır. Buynuz qışa qalınlığı niyə önəmlidir? Buynuz qışası normadan yapısal olaraq qalın insanlar vardır. Bunlarda göz daxili təzyiq ölçüldüyündə yüksək görsənir və bu xəstələrə yalancı olaraq glaukom tansı qoyula bilər. Buynuz qışasının qalınlığı normalda 5.20-5.50-dir. 5.50-nin üzərində əgər buynuz qışa qalınlığı varsa, bu xəstələrə özəl yöntəmlərlə göz daxili təzyiq ölçülməlidir və hava püskürtməli tonometrlərlə ölçülmüş göz daxili təzyiqdə xəstənin buynuz qışa qalınlığına görə bir hesablama aparıb onun təxmini təzyiqi təyin olunur. Demək ki, buynuz qışanın qalın olması yanlış olaraq glaukoma diaqnozu qoymasına əsas verə bilər. Tam tərsi də mümkündür. Buynuz qışası incə olan insanlar vardır. Refraktiv cərrahi keçirmiş, əməliyyat olmuş insanlarda buynuz qışası normadan daha incə olur. Bu insanlarda da göz daxili təzyiq normal ölçüb sizdə glaukoma yoxdur denilməsi də yanlış olar. Demək ki, doktor, bu ciddi praktika tələb eləyir əslində ki, düzgün diaqnoz qoyulsun. Çünki glaukoma sonunda körlüğü gətirib çıxaran bir xəstəlikdir. Düzgün diaqnoz qoyulmalıdır. Arif doktor, qısaca olaraq müalicə aspektlərindən istəyərdim danışasınız. Yəni, konservativ mi müalicə olmalıdır, yoxsa əməliyyat müalicəsi olmalıdır? Yəni, hər xəstəyə fərdi olaraq yanaşılır. Xəstəliyin həm konservativ, həm lazer, həm də cərrahi müalicəsi vardır. Genəldə açıq bucaqlı qlakomlarda iş seçənəyimiz damcılardır, göz damcılardır. Göz damcılarını xəstələr düzgün şəkildə istifadə etmələri lazım. Məsələn, xəstəyə səhər axşam təyin olunubsa, bu damcının demək etki müddəti 12 saatdır. Və səhər, məsələn, saat 10-da damlatırsa, bu damcını axşam saat 10-da 12 saat arayla mütləq damlatması gərəkir. Və ya bəzi damcılar vardır ki, bunların etkinliyi gecə damlatıldığı zaman daha etkin olurlar. Yəni, həkimin verdiyi tövsiyə mütləq əməl etməsi gərəkir. Reseptdə yazılan şəkildə, düzgün şəkildə istifadə etmələri gərəkir. Bəzi lazer metodları vardır ki, bu lazer metodlarında göz daxili mayenin ifraz edən toxumanı yandıraraq göz daxili təzyiq düşürülür və bununla da glaukomanın müalicəsi həyata keçirilir. Cərrahi üsullar da mini invaziv dediyimiz kiçik implantlar vasitəsilə edilən cərrahilər var və ya nisbətən daha böyük implantlar gərəkdirən cərrahilər var. Bu da xəstənin gözündəki glaukomanın tipinə görə, gözün durumuna görə, görmə sinirinin vəziyyətinə görə qərar verirlər. Amma vaxtında aparılmalıdır, çünki körlüğa səbəb olur. Bəli, doğru. Minnətdaram Arif doktor, çox təşəkkür edirəm. Hörmətli tamaşaçılar, bu gün biz glaukoma haqqında danışdıq və Arif doktor da qeyd etdi ki, vaxtında və düzgün müalicə olunmalıdır. Diaqnostikasında yanlışlıqlara yol vermək olmaz, çünki glaukoma ciddi bir xəstəlikdir və insanın görmə qabiliyyətinin tamamilə itirilməsinə gətirib çıxara bilər. Qonağımızı təqdim edeyim. Bugünkü qonağımız Ege Hospitalı fəaliyyət göstərən uzman cərrah oftalmoloq Arif doktor Məlikov idi. Hər həftənin 1-ci, 3-cü, 6-cı günləri saat 4-də bizə baxmağı unutmayın. Öncə səhətimiz. Eşitmə qabiliyyətinin zəifliyindən əziyyət çəkən insanların nəzərinə. Sağlamlıq eşitmə mərkəzində həm uşaqlarda, həm də böyüklərdə bütün növ eşitmə zəifliyinin diaqnostikası aparılır və ehtiyac olarsa fərdi olaraq eşitmə cihazları seçilir. Artıq nəzərə çarpan və müəyyən komplekslər yaradan iri ölçülü eşitmə cihazlarından qurtulun. Sağlamlıq eşitmə mərkəzində çox kiçik ölçülü qulaq daxili cihazlara sahib olun. Cihazlar dünya markası olan Bolton şirkətinin cihazlarıdır. Eşitmək hər kəsin haqqıdır.